Bismillahirrahmanirrahim və bihi nəstəin, innəhu xeyrun nasirin və mühin və sallallahu ala seyyidina və nəbiyyina və alihi tahirin və lənətullah ala ədaihi məcməin minəl an ilə liqayı və middin. Cəbr və ixtiyar bəhsindən danışırdıq. Yeri gəlmişkən burada bir məsələni də vurğulamaq lazımdır. Təqribən üçüncü bir firqə də dəstə də var. İnsanın bu cəbri və ixtiyar bəhsində onlar da insanın tam ixtiyari olmasına qayıldılar. Ki, yəni, onlar ki, cəbrə mötəqiddilər ki, hər şeydə insan məcburdur. Bir dəstə də var ki, deyirlər, tam şəkildə insan azaddır. Allah bir dənə onu yaradır və ondan sonra insan öz ixtiyarında qalır. Allahla da heç bir rabitəsi yoxdur, heç bir əlaqəsi yoxdur. Hətta bəzilərinin belə bir batil fikri var, Allah Taala insanı yaradır, sonra onun ixtiyarını bəzi insanlara verir, oliyaullahlara verir, məsələn, əyimmiyə verir, həmin ki, qulat filan bəsməkən bunların nəzər ki, məsələn, imamlar bunları idarə edir, bu özü də batil fikirdir. İnsan tam şəkildə ixtiyarlıdır əməllərini əmələ gətirməkdə, amma tam şəkildə də azad və ixtiyar sahibi deyil bəzi cəhətlərdən. Yəni, bütün enerjisinin hamısını Allahdan alır və ixtiyarı ilə onu sərf edir. Eyni ilə buna misal bulurlar, həmin lokomotiv ki, o qatar ki, tokla işləyir, o tok kəsiləndə o dayanır. Amma nə qədər ki, tokun Allahdan enerjisini oradan, o cəryandan, o məftildən götürür, o simdən götürür, o halda da o sürücü ixtiyar sahibidir. Harada istəsə onu saxlayır, harada da istəsə hərəkət elətdirir. İstəsə yavaş sürür, istəsə bərk sürür. Bizim əqidəmiz insanın ixtiyarı barəsində və bağlılığı barəsində bu cürədir. Nə cəbriyyətə mötəqid deyirik, nə də ki təfvizə mötəqid deyirik. Həmin o dediyimiz o məsələ ki, insan yaranandan sonra tam başlı başına buraxılır. Yox, insanın belə desək, ixtiyarı da bir çərçivədədir və onun azadlığı da bir çərçivədədir, bağlılığı da bir çərçivədədir. O çərçivədə ibarətdir bundan ki, Allahdan aldığı enerjini istədiyi vaxt nəyir, sərf edə bilir. Yəni, mənim gücüm var əlimi tərpətməyə. O güc olmasa, əlimi tərpədə bilmərəm. O gücün nəticəsində mən əlimi tərpədirəm, bu baxımdan mən bu miqdarda bağlılığım var. Amma azad şəkildə istəyirəm, haçan istəsəm əlimi tərpədirəm, haçan istəsəm hərəkət edirəm, sağa ya sola, bu baxımdan da, bu dərəcədə də mənim azadlığım var. Əl-əmru, beynəl-əmri, nə cəbr, nə təhfiz, orta bir dənə məktəbdir bizim əqidəmiz. Yaxşı, buna da işarə eləmək lazım bildim. Sonra burada bir neçə dənə səbəb gətirib, insanların cəbrə mötəqid olmağının səbəblərindən, ki, demişdik əvvəldə bir ikisini də burada gətirib ki, niyə görə bu insanlar gəlirlər, cəbrə mötəqid oldular, bu hiss bunlarda haradan yarandı? Buyurur ki, insanın seçimi və iradəsi daxili təmayüllərinin təsiri nəticəsində formalaşır. İnsan düşünür, fikirləşir, məsələn, ağzı sulanır, nəsə turş şey yemək istəyir, ya şirin şey yemək istəyir, ya harasa getmək istəyir. O daxili hisslər onda təsir qoyur. Həmin təmayüllər isə insanın ixtiyarından xaric deyir. Bəziləri elə bilirlər ki, bu ki, elə insan fikirləşir, o fikrinə tabi olur deməli, məcburdur, deyir, yox, məcbur deyir. O fikirləşəndən də sonra hətta eləyəcəyi o işin özündə nədir? İxtiyar sahibidir. Daxili cavab verir buna ki, bu daxili təmayüllər insanı vadar edir, məcbur edir bu işi görməyə. Bəs buna nə deyirsiniz? Buyurur ki, daxili təmayüllər insana müəyyən bir seçim üçün zəmin yaradır. Lakin onu heç bir zaman həmin işi görməyə məcbur etmir və ondan müqavimət gücünü almır. Bəzən insan müəyyən bir məsələdə tərəddüd edir, o düşünür, daşınır və nəhayət müəyyən qərara gəlir. Və o qərara gəlməyi də, gələndən də sonra hətta o işi eləyib eləməmək də, yenə insanın öz ixtiyarında olur, bu da insanın ixtiyarı olmağına nəyir, dəlalət edir. Bir dənə də belə bir söz deyirlər ki,
müxtəlif elmlərdə sübuta yetirildiyi kimi, varislik amili və digər sosial amillər insanın iradəsinin formalaşmasında müəyyən təsirə malikdirlər. İnsanlar həmin amillərin təsiri nəticəsində müxtəlif tərzlərdə yaşayırlar. Deməli, insan azad iradə ilə yaşamır. Bildiniz də, bu varislik təsiri və digər sosial amillər insana təsir edir, insanın iradəsini formalaşdırır və insan həmin təsirlərin altında nəyinir, yaşayır və bununla da nəticə çıxardırlar ki, insan azad deyir. Cavabında deyirik ki, azad iradəni qəbul etmək insan həyatında müxtəlif amillərin təsir etməsini inkar etmək deyil. Biz demirik ki, insanın həyatında heç bir mühit, ya heç bir şey, heç bir fikir, heç bir şəxs təsir qoya bilmir. Yox, təsir qoyur. Şübhəsiz bütün bu amillər olsa da, yenə də seçim qərarı insanın öz əlindədir. İki nəfər mənə dəvət edir evinə. Hər ikisinin evinə getməyə onların dəvəti məndə təsir qoyur. Amma nəticədə yenə mən özüm seçim eləyirəm, onlardan birini inirəm, seçirəm. Bir dənə də budur ki, Allah kainatda baş verən bütün hadisələrdən, o cümlədən insanın işlərindən öncədən xəbərdardır. Allahın elmi var, elmi əzəlisi ilə bilir ki, kim nə işlər görəcək. Yaxşı, Allahın elmində səhv baş vermir. Allah da bildi ki, səhv olmazdır. Əgər bilirsə, insan belə olacaq, elə də olur. Belədirsə, bütün hadisələr Allahın əzəli elmi əsasında cəryan edir və insanın seçimi üçün yer qalmır. Bəs Allah ki, bilirdi, mən büyünləri, məsələn, oturacam, bu kameranın qabağında danışacam, bu məni məcbur eləyib burada oturub danışmağa. Çünki mən burada oturub danışmasaydım, Allahın əlavzubillah elmi batıl olardı axı. Belə bir irad çıxardırlar. Cavabında deyirlər, Allahın elmində hadisələr necə baş verirsə, o cür mövcuddur. Yəni, Allah bilirdi, mən ixtiyarımla bunu seçəcəm və mənim başıma bu cürə hadisə gələcəkdir. Allah bunu bilirdi. Allahın bilməyi inşa xarakterli deyil, ixbar xarakterlidir. Yəni, Allah bir gələcəkdə olacaqdan xəbər verir. Gələcəkdə belə olmağın Allah məcbur eləmir. İnsanın öz ixtiyarı ilə gördüyü işlər öncədən Allaha məlumdur. Yaxşı, mənə Allah bilirdi, mən bu işi görəcəm. Nəinki onun bilməyi məni bu işi görməyə məcbur eləsin. Deməli, Allahın əzəli elmi azad iradəyə və ixtiyara zid deyil. Və sallallahu ala səyyidina və nəbiyyina və alihi tahirin. Hüseyn, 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 Hüseyn.